Bloger Mehman Hüseynova yenidən cinayət işi açıldı və bununla bağlı fəallar partiya rəsmindən artıq öz etirazını bildirir və azdan aksesi keçirənlər də var. Sizin partiya bundan sonra belə deyək, Mehman Hüseynova hansı şəkildə dəstək göstərməyi planlaşdırır? Mehman Hüseynov Azərbaycan gəncliyinin hüquqi dövlət və demokratik cəmiyyət qurulması uğrunda mübarizə aparan simvollarından biridir. O, öz davranışları ilə, öz istedadı, qabiliyyəti, cəsarəti ilə Azərbaycanda, xüsusilə gənclər arasında çox böyük nüfuza malikdir, böyük rəğbət qazanmağa nail olur. Eyni zamanda çox ciddi araşdırmalar aparırdı, korrupsiya faktlarını aşkarlayırdı. Bu da hakimiyyəti narahat etdi, onu həbs etdilər. Görünür, onun həbsdən azadlığa çıxmasında maraqlı olmayan çox ciddi qüvvələr var, mafiyoz qüvvələr var. Eyni zamanda Azərbaycan siyasi hakimiyyəti onun həbsxanadan çıxmasından ehtiyatlanır, ona görə ona əlavə cinayət işi açıblar. Mehman Hüseynov aclıq aksiyası keçirir və onun aclıq aksiyası çox böyük əks-səda doğurur. Mən hakimiyyət televiziyalarından birində bir çıxışa qulaq astım. Burada deyilirdi ki, həbsxanada aclıq edənlər çoxdur, ümumiyyətlə aclıq aksiyaları zaman-zaman keçirilir, nəyə görə bu məsələ bu şəkildə şişirdilir, nəyə görə buna dövlət başçısı reaksiya verməlidir. Yəni, bu tamamilə yanlış fikirdir. Təbii ki, aclıq aksiyaları da keçirilir, belə hadisələr baş verir. Ancaq hansı aclıq aksiyası barədə, deyək ki, Washington Post qazeti baş məqaləyə yazır? Hansı aclıq aksiyası ilə bağlı beynəlxalq təşkilatlar, Avropa ölkələri, dünyanın 100-dən çox mətbuat orqanı məlumat verir? Yəni, bu ciddi hadisədir. Azərbaycanda sosial şəbəkədə bugün ən populyar mövzu məhz Mehman Hüseynovun azadlığa buraxılması mövzusudur. Azərbaycan xalqının əsas tələbləri sırasında Mehman Hüseynovun azadlığa buraxılması tələbi var. Müsavat Partiyası bu məsələni xüsusi diqqətdə saxlayır. Bilirsiniz ki, partiyanın qərargahında artıq neçə gündür ki, Mehman Hüseynovun aksiyasına dəstək olaraq aclıq aksiyası kampaniyası keçirilir. Eyni zamanda biz bu məsələlərlə bağlı öz münasibətimizi bildirmişik. İnternet resursları üzərindən, sosial şəbəkə üzərindən öz təbliğatımızı, kampaniyamızı aparırıq və həm yerli ictimaiyyətin, həm beynəlxalq ictimaiyyətin diqqətini bu məsələlərə cəlb etməyə çalışırıq. Bilirsiniz ki, Müsavat Partiyasının çox ciddi beynəlxalq əlaqələri var biz. Həm də bu beynəlxalq əlaqələrdən Mehman Hüseynovun azadlığa buraxılması, ona qarşı qaldırılan ikinci qondarma cinayət işinin ləğv olunması istiqamətində konkret işlər görürük. Həm də yanvar ayının 12-sində saat 3-də miting keçirmək barədə Bakı Şəhər İcra Hakimiyyətinə müraciət etmişik. Bu mitingə də hazırlıq işləri davam edir. Vəziyyət bu cür davam edərsə, beynəlxalq təşkilatların Azərbaycanın təzyiqlərini gözləməyə dəyərdir? Açıq aydın təzyiqlər var, yəni birbaşa xanım Miyatoviç bildirdi ki, o Xarici İşlər Nazirliyinin müavininə müraciət edib və bu məsələni qaldırıb. Washington Post qazeti dünyada ictimai rəyi formalaşdıran, xüsusilə Amerika Birləşmiş Ştatlarında ictimai rəyi formalaşdıran elitar qazetlərdən biridir. Orada bu mövzuda baş məqalə yazılıb və bu baş məqalədə Azərbaycana yeni gələcək səfirə konkret olaraq hansı işləri görmək lazım olduğu, konkret olaraq eyni zamanda Mehman Hüseynovla bağlı məsələlərlə əlaqədar yazılar, mövzular var, istiqamətlər var. Təbii ki, beynəlxalq qurumlar Azərbaycan hakimiyyətindən Mehman Hüseynova qarşı qaldırılmış cinayət işinin ləğv olunmasını tələb edəcəklər. Azərbaycan ictimaiyyəti də bu məsələyə biganə yanaşmadı. Çox yaxşı aldı ki, Azərbaycanın demək olar ki, bütün təbəqələri, gənclər, orta yaşlı, yaşlı nəsil, ziyalılar, siyasətçilər, ictimai sektor nümayəndələri, jurnalistlər bu məsələyə xüsusi diqqət yetirməkdədir və bu çox böyük həm də beynəlxalq rezonans doğurur. Mənə gəlir ki, hakimiyyət nəzərləri bunu nəzərə alacaq.